dilenci gününde yaşayıram ben. Sen de dilenciden pay dilenirsen. Ne insaf kalıbdır, ne de ki mürvet. Uzaq kalamağa qor tapanmırıq. Sen gezip kendileri pay dilenirsen, biz evde yemeye şor tapanmırıq. Boğulub zamanın mencenesinde, soyuq zindanlara düşüb yatan var. Balası acından ölmesin deyə namusun, ismətin, arın satan var. İncimə sözümdən, dilənçi qardaş. Hərə bir tərəfdə küllənir indi. Həkimi, alimi qul bazarında, şairi, müəllimi dilənir indi. Bir sən dilənsəydin nə vardı qardaş? Aşıq sinəsində sazı dilənir. Bu millətin işi Allaha qalıb. Gəlini dilənir, qızı dilənir. Çağırıb Allahı köməyə hər gün. Sən pay dilənirsən, mən haq gəzirəm. Sən pay dilənəndə nəsə verirlər. Mənsə haqsızlardan haq dilənirəm. Qucağında körpə bir gəlin gördüm. Dayanıb küçədə pay dilənirdi. Hər gəlib gedənə əl uzadanda mənim saçlarıma qar ələnirdi. Mənim də sən təki dilənçi qardaş, çörəyim dağların daşından çıxır. Haqqı soraqlayıb haqqı gəzirəm. Haqsızlar qarşıma qoşundan çıxır. İhtiyatla dilən, dilənçi qardaş. Bilirsən bu sözü deyirəm nə üçün? Bir gün deyəcəklər dövlətimizə vergi verməlisən diləndiyin üçün. Gəl gedək bir yerdə dilənək qardaş. Düzələ bu dövran, millət çətin ki. Bir gün deyəcəklər odur dilənir. Mətləb Məmmədoğlu, şair, dilənçi. Bir gün deyəcəklər, odur dilənir. Mətləb Məmmədoğlu, şair, dilənçi.